Musiqi sənəti istiqamətinin musiqi təhsili tələb edən ixtisasları üzrə qeydiyyatdan keçmək istəyən abituriyentlərin musiqi təhsili haqqında məlumatları açılan səhifədə öz əksini tapmalıdır. Burada abituriyentin musiqi sənəti üzrə ixtisası, təhsil ili, bitirdiyi təhsil müəssisəsi haqqında məlumatlar əks olunur. Abituriyentin musiqi təhsili haqqında məlumatları musiqi məktəbi məzun dövlət elektron məlumat sistemindən götürülür. Məlumatlar abituriyentin müvafiq ixtisası üzrə təhsil aldığı müəssisə tərəfindən sistemə daxil edilir. Həmin sistemdə abituriyentin musiqi təhsili haqqında məlumatı olmadıqda qeydiyyat səhifəsindəki bu hissə boş olur. Musiqi təhsili haqqında məlumatlarınızın musiqi məktəbi məzun dövlət elektron məlumat sistemində olduğunu dəqiqləşdirdikdən sonra qeydiyyatınızı tamamlayın. Musiqi sənəti istiqamətinin ixtisasları üzrə musiqi təhsili tələbi qoyulan komissiyalar haqqında məlumatlar abituriyent jurnalının xüsusi buraxılışı olan Musiqi Sənəti adlı vəsaitdə təqdim edilib.